Sankt Peterburg Polis İdarəsində Cinayət Axtarış İdarəsinin xanım əməkdaşı ilə yol polis müfəttişinin davasına şikayət etdirən kadrlar yayılıb. Unikal xəbər verir ki, Sankt Peterburg Polis İdarəsinin Cinayət Axtarış Şöbəsinin əməkdaşı ilk olaraq yol polisi müfəttişlərinə hücum edib. Onlar da onun qolunu sındırıblar. Bəzi məlumatlara görə müfəttişlərdən birinə qarşı cinayət işi açılıb. Rusiya Daxili İşlər Nazirliyinin Sankt Peterburg üzrə baş idarəsi hadisənin bütün iştirakçılarının hərəkətlərinə tam və obyektiv qiymət verəcəyini vəd edib.